növbədən mənim öz talantımdır. Öz istedadımdır. Ondan da ilk əlavə, ilk növbədə Allahdır. Belə düz deyində qalmaqal, rapdə qalmaqal var. Rap sevir qalmaqalı, amma mən bir qalmaqal rapper kimi deyil. Azərbaycan milli rapini yaşadan bir rapper kimi. Deyirəm ki, məsələn, mənim rapimdə mənə kömək eləyən bir anar olubsa da, anar sağ olsun yenə də. Anardan başqa da mən kömək eləyən olmayıb. Varsa da əhsuslar olsun ki, məhz doğrudan da əhsuslar olsun ki, mənə kömək eləyən insanlar o gözəl məsuliyyətli və səviyyəli şəxslər. Məhz bugün bu pavilyonda yerləşməli, yoxdurlar. Amma icazə versəydim, mən bu efir vasitəsilə həmin mənə kömək eləyən o böyük şəxslərə təşəkkürümü bildirərdim, minnətdarlığımı bildirərdim. Çox sağ olun ki, kömək eləyirsiniz. Çünki istedadlı hər bir şəxsin köməyə ehtiyacı var. Amma istedadsızın köməyə ehtiyacı yoxdur. Qaba su tökməklə, ya quyuya su tökməklə o quyu su dolmur. O geri özünü dolsun. Rusya tökməklə belə səslərində. Talantım nədə pomagat, bezdiri, zəmi prodüsor. Çox sağ ol. O ki qaldı mənə, məsələn, mən inanın ki mənə, indi anar biraz kömək eləyib və elədiyin də qədərin də özü yaxşı bilir. O ki qaldı mən, mən məsələn öz gücümə qalxmışam. Mənə kömək eləyən olmayıb. Mən o qapı, bu qapı gəzməmişəm. Sən hara kimi qalxmışsan? Mən elə bura kimi. Sizin sağlığa qədər. Bugün bu Azərbaycan rapində mənəm deyənlərin arasındayam. Sizin sağlığa qədər qalxmış. Birinci növbədə burada oturanlardan, yəni uşaqlardan başqa burada oturanlardan bir qədər üzr istəyirəm, çünki papaqdayam. Soyuq dəyib, yəni bunun imicə heç bir dəxliyyəti yoxdur. Bu belə. İkinci tərəfdən sonradan bilmirəm, fürsət olacaq, olmayacaq. Üzümüzə gələn yeni il bayramı ilə hamını təbrik eləmək istəyirəm. Bütün xalqı və burada bütün oturan hər bir kəsi. Rəpə gəldiyidə isə mən özümü, yəni heç bir... Yəni mən deyə bilmərəm, mən özümü necə görürəm. Mən birinciyəm, bəziləri kimi, yəni mən deyə bilmərəm ki, mən birinciyəm, ya mən ikinciyəm, ya mən üçüncüyəm. Yəni... Və mən rəpə qatılarkən bu işi ona görə görmürdüm ki, mənə haçansa bir ildən, iki ildən, beş ildən sonra kimsə desin ki, mən hansı yerdəyəm. Yəni, bu mənim içərdən gələn bir şeydir, bu mənim məşğuliyyətimdir və haradasa bununla birgə mən, yəni sir deyir ki, bununla birgə pul da qazanmaq olur. Ancaq pul ən axırıncı yerdədir. Bu işdə, rəpdə mənim üçün pul ən axırıncı işdədir. Və bunu burada oturanlar, yəni bunu mənə qulaq asanlar və bunu maşınlarında mənim kasetim olan insanlar deyə bilər, mən neçənci yerdədir. Bilirsə, o, məsələn, əsr, biz siz neçədir, düzdür, hər ənin üstü... İcazı ver, mən deyim, qatını satır qardaş, qazanır, 5-6 manatı var, gedir o 5-6 manatı, o keyfini eləyir də, məsəl üçün. Yox, o keyfini eləmir, o gedir balalarını dolandırır. Belə deyir Hüseyin Dərya. Hüseyin Dəryanın fikirdəsiz dostlar. Buyur, buyur qardaşım, buyur. Çox sağ ol. O ki qaldı, bilsən, mahnı özü doğrudan da tənqid bir mahnıdır. Bu özü, necə deyim, gənclərin, yəni əsr məhəllə tipli bir həyatın obrazı açıqlanır. Bir məhəllədə gör, neçə sima var. Şıtsotda gəzən qaqaş, qatıq satan, Əhməd dayı. Nə bilim, Toto Nissan, ay nə bilim, bir qeyrisi, bu hamısı açıqlanır, yəni ki, mənim doğulduğum məhlənin günü, gör nə gündədir. Hüseyin, bir sual verin sənə, çox mənə maraqlandırır. İndi düz zaman değişir yavaş-yavaş, inanmıram ki, o saydığın adamlar indi bir məhəllədə yaşasın. Yox, bir məhəllədə yaşayır. Əsasən indi məhəllələrdə varlı kası bəllərdə olur, amma yavaş-yavaş ayrılır. Bir sual vermək istəyirəm, bax. Amma içəri şəhərdə yaşanmır sanki. İçəri şəhərdə klip çəkdirmişəm. İçəri şəhərdə klip çəkdirib. Təşəkkür edirəm. Belə bir sual vermək istəyirəm. Normal deyilmi? Normal deyilmi? Yəni deyirəm, bu Kamran sənin sualıdır. Yox, buyur, buyur. Normal deyilmi həyatda? Öz, istəyirəm dünya görünüşünü biraz çeyiliyək. Normal deyilmi, biri qatıq satsın, biri tum satsın, biri müəllim olsun, biri şüsusa gəlsin. Normal deyilmi, çünki hamı eyni olsa, məncə maraqsız olar və mümkün də deyil ki, insanlar hamısı eyni olsunlar. Tənqid nədən ibarətdir? Bax, istəyirəm onu... Bax, belə danışaq. Aha, danışaq. O, çox sağ ol bu sualına görə. Mən özüm bezdim eşitməkdən rapdə bu mövzuları. Ay, çörək yoxdur, acdıqdır.
pul yoktu. Ay ne bileyim, horoz, toyuk, ne bileyim. Ne bele ne başırsan, pendir, lavaş, yağ, şoraba. Bu, biz bu standart mevzulardı bunlara. Pendir, lavaş çok standart mevzular. Yani lan ben, Nisan Bey, bir defa da oku kardeş, bir keyif eyle. Ne kadar ki sağsan. Bir defa bunu oku da, yani ne kadar sağsan. Ne kadar bu dünyada varsan bir keyif eyle de kardeş. Yani gelin bana da aşağıda. Evet. Teşekkür ederim. Eşan Esin demesin. Artık kızıştı. Ha? Kızıştı ya. Demeli... Dedim yani, aga gentleman yani, insanlar da onlar bilirler ne dedik. Ya. Bir dakika. Teşekkür ederim. Bir dakika. İntellektual söylemek istiyor. Fanatlar, ben tersi kalan, ben sözüme demeli, gelin böyle de aşağıda. Ben yani içeri şairi ona göre demedim ki yani ben Hüseyin'e nasıl söz attım. Yok, o manada yok. Sadece olarak rap, yani rap dertti de, rap olan şeydi. Yani rapte hiç vakit olmayan şeyi okumak olmaz. Ona, çünkü kulağı asmazlar ona. Yani hemşe, her ansı bir, sen bilirsen Hüseyin, beynalxalq rap günü vakti. İnanma, hiç mi oraya hazırlaşmıyorum? Hiç beynalxalq rap günü olmadı. Ama 8 Mart'ı bilir 100%. 8 Mart'ı bilir. Beynalxalq rap günü hala indiye kimi fikir yaşan. Ama ben de bilmiyorum beynalxalq rap günü. Hiç yok da öyle bir. Yok da öyle bir. Söz olmasın, ne lazım? Ha. İş orasındadır ki... İş orasındadır ki içeri şehri ben ona göre atmadım. Yani sen doğrudan da seni dinleyen insanların necə deyim, etibarını kazanmak istiyorsansə, sen şehrin fark etmez hansı güşəsində yaşasan orada klip çekmeliydin ki sənə yani tam etibar olunsun. Yani ya Yaşar, bundan ben sənə razıyam. Yox. Rap. Belki adam yaşayır Əhmədlidən, Əhmədlidə kimə çəkməli klipi? Mən sən anlamıram. Onda belə çıxır ki, belə çıxır ki, onda məni Azərbaycan rayonlarında dinləməsinlər də. Nə üçün dinləmə? Mən çünki Bakıda doğulmuşam. Ha, yox, bu onun Yaşar Xosrov versin belə. Təşəkkür edirəm. Əla. Ha, doğrudan gəl, yani Yaşar sözünü dinlə, gözünü dinlə. Sonradan Hüseyin ikinci dəfə efirdə genə hansısa müsabələrin birində genə də məni musiqili meydana dəvət elədi. Mən bu dəfə gördüm ki, yəqin ki təsir eləmədi, yəni mənim dediyim. Ona görə mən artıq Çardağa üz tutdum və Çardağın verilişi hazırlayanlara yəni sözümü dedim ki, yəni çalışın belə bir şeyi üçüncü dəfə buraxmayın. Çünki bu cavabsız qalır və cəmaat bunu görür. Yəni kimisə dəvət eləyirlər, o dəvətə başqa insan, mən nəzərdə tuturam, bu dəvəti yerə salıramsa, gəlmirəmsə, o ikinci dəfə yenə də dəvət eləyir, mən yenə də yerə salıram, o üçüncü dəfə yenə də dəvət eləyir, buna deyirlər saqqız, yəni qır saqqız. Yəni, mən kimisə harasa dəvət eləsəydim, görsəydim ki, mənim dəvətimi yerə sallar, yəni inandırım sən ikinci dəfə o adamı heç yerə dəvət eləmək. Təşəkkür edirəm. Bir dəqiqə. Verilişinizə çox əla veriliş idi. Bir aktyorun teatrı gedirdi. Deməli, gördüm ki çox deyirsiniz. Yəni qorxu sözü çox işlənilir mənim ünvanıma. Qorxu sözü çox işlənilir. Ona görə durdum, gəldim, özümü cəmada göstərdim ki, yəni mən buradayam. Burada heç bir qorxmaq momenti yoxdur. Burada heç bir çəkinmə momenti yoxdur. Sadəcə olaraq oxumaq fikrində deyiləm. Tamam. Təşəkkür edirəm. Hüseyn, əziz dostlar, dərrəyə söz veriləcək. Bir dəqiqə mənim sözüm var. Hüseyn, bir dəqiqə. Deməli, musiqili meydan barəsində çox cəhətliməncə söhbətlərimiz olacaq. Biz əvvəlcədən demişdik ki, həm Hüseyn, həm Elşə cəhətlimə insanlardır. Musiqili meydan barəsində digər sənətçilərə də Elşad, sən özün bilsən, doğrudan da mənim sənə, sənətinə hürmətim var. Allah canım, çünki sən. O sənətdə mən də varım. Allah canım. Hüseyin Derya! O ki qaldı, bura məhlə deyil, bura tin deyil, bura targoğlu deyil, bura efirdir. Efirə hürmət qoymaq lazımdır. Çünki bizi xalqı göstərən məhz bu efirdir. Efir və xalqın gözü, özü bir güzgüdür. Yəni, hərə bir... Yox, bir dənə xahiş edəm. Sizə söz verəcəm. Yox, bayaq, mən də səbirsiz elədim. O ki qaldı, Kamran, çox sağ ol ki, sən bu mövzuya toxundun.
Bizsiz qarğalar 300 il yaşayır. Onda gerek biz onlara ulu babamız deyildi. Ne ne mənasını indi açıq. Axşam ataları sözü kitabını oxuyub ona görə. Hə, qoy deyirsən. Ya, bilsən. Eşad çox qarışıq. Mən sənə mikrofon səbəbi. Düz, düz. Elə nə deyibsə atalar deyib Eşad. Bu tim bucağa var, o bucaq olur. Qarğalar 300 yaşayır anlamı necə söyləndi? Sağ ol. Mən bir vaxt Eşada deyəndə ki, Eşad səni çağırıram musiqili meydana. Dedi mən səndən çox-çox qabaqlar çıxmışam. Ən nə olsun, qardaş? Aa, bir dəqiqə. Eşad, mən sənə söz verirəm ki, mən sənə dedim. Gəldin oxuduğunu mən gəlmədim. Ürəyin sakitləşdi. Yox. Niyə? Çünki mənim vəbşə ürəyim sən gəlməmişdən qabaq sakit. Bitti. Sən nəriyə? Və Eşad Kose. Mikrofonları alın. Zəhmət olmaz hələlik. Mikrofonların ikisini də hələlik alın. Hələlik. İkiniz də sakitləşin. Hüseyin sakitləş hələlik. Davam edəcəyik. Hökmə davam edəcəyik. Xət barəsində. Xət barəsində. Bir daha təkrar edirəm. Xət barəsində. Gəlməyən adamın xətti bağlı olacaq. Gəlməyən adamın xətti bağlı olacaq. Və onu da deyim ki, Hüseyin Dəryanın musiqili meydanında burada Eşad Xosenin onlarla tərəfdarı var idi. Belə idi Hüseyin. Belə idi və əgər Eşad Xose gəlsəydi, hələ bilmək olmaz necə olacaqdı Hüseyin. Mən bunu açıq deyirəm sizə. Açıq deyirəm sizə. Çünki yox bir dəqiqə deyə mikrofonunuz bağlıdı, mən danışaram. Çünki Eşad Xosenin çox tərəfdarı var idi. Onlar ikisi də bugün Azərbaycanın aparıcı repçiləridir. Hüseyin Dəriya, Eşad Xose. Musiqili meydan, musiqili meydan anlamı bitdi. Mikrofonu bağlı, hələlik bağlı, verəcəm, gələcəm bu anlama gələ. Hüseyin Dəryanın mahnısı yerləzir.